Qarabağa böyük qayıdış davam edir. Yenidən qurulan Füzuli şəhərinə keçmiş məcburi köçkünlərin növbəti köç kərvanı bugün Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. Füzuli növbəti 106 nəfərdən ibarət 25 ailəyə yenidən qucaq açır. Artıq 30 ilin kədəri, niskili, hicranı öz yerini sevincə, vüsala verib. Uzun illər dədə-baba yurdlarının həsrətində olan keçmiş məcburi köçkünlər indi qalib xalqın nümayəndəsi kimi həm də qürurludurlar. Bundan sonra onların bir amalı var. Yenidən qurulan, gündən günə gözəlləşən yurdlarında yaşayıb yaratmaq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə kömək olsun. Mən başlayıram. Şəhid analarının, nənələrinin qarşısında. Çox gözəl hisslərdir. Dillə deyilə bilməyəcək hisslər. Oğlumun, gəlinimin işi var, nəvəm orada dərsə gedir. 50 yaşından çıxmışam, 81 yaşında gedirəm Füzuliyə. Həm İlham Əliyev, həm də bizim o cəngəvər saldatlara sağ olsunlar. Böyük belə sevinç hissiylə qayıdırıq Füzuliyə. 27 yaşım var idi, indi artıq 58. Çıxanda 3 çürük, indi artıq 5 nəfər qayıdırıq. Çıxanda 40 yaşım vardı. İndi 71 yaşıma keçmişəm. Həyəcan var, qorxu var ki, əsirəm ki, görəsən mən doğurdum, mən öz vətənimə gedirəm. Səhər saatlarında yola düşən köç kərvanı artıq Füzuliyə çatıb və sakinlərə mənzillərin açarları təqdim olunub. Bununla da Füzuli şəhərində 308 ailə, yəni 1106 nəfərin daimi məskunlaşması təmin edilib. Sənan Bəhrəmli, Ələkbər Baxşıyev, ATV Xəbər.